Yaxın Şərqdə müharibə davam edir və həmin o ocaqlar da artmaqdadır. İsrail-Həmas, İsrail-Hizbullah münaqişə nəticəsində hər gün minlərlə sadə vətəndaş həyatını itirir. İsrailin döyüş təyyarələri demək olar ki, hər gün səhər saatlarında Livanın şərqinə və cənubuna hücumlar həyata keçirirlər və hücumlar nəticəsində Livanın cənubunda yaşayan vətəndaşlar bölgəni tərk etməyə başlayıblar. Bir sıra ölkələrdə vətəndaşlarına Livanı tərk etməyə ilə bağlı müraciətlər edir və gözlənilən baş verməkdədir. Bəlkə də Pentagon yaxın şərqdə gərginliyin artması fonunda bölgəyə əlavə qoşun göndərəcəyini açıqlayıb və qeyd edim ki, hazırda ABŞ-nin bölgədə 40 min qoşunu var. Rusiyanın İsraildəki səfiri Anatoli Viktorov bildirib ki, yaxın şərqdəki hazırki vəziyyət Vaşinqtonun xaos yaratmaqda marağını nümayiş etdirir. Bax, elə bu suallara cavab tapmağa çalışacağıq və yeri gəlmişkən elə bir neçə dəqiqə bundan əvvəl yayılan məlumatı da diqqətinizə çatdırım. Wizz Air və British Airlines İsrailə uçuşları dayandırıb. Tel Aviv-ə uçuş həyata keçirməyəcək. Bax, bununla bağlı açıqlama verib və elə bunlar haqqında danışacağıq və bizim birbaşa bağlantımız var Türkiyədən. Suallarımızı isə türkiyəli siyasi şərhçi Emre Diner cavablandıracaq. Emre, salam, xoş gördük. Təşəkkür edirik efirimizə bağlandığınız üçün. Ben teşekkür ederim Vefa Hanım. İstanbul'dan Bakü'ye saygı ve selamlar. Emre Bey, bir neçə müddətdir ki, İsrail ilə Həmas arasında müharibə gedir, lakin müharibənin nəticəsi digər ölkələrin də cəlb olunmasına gətirib çıxardı. Necə düşünürsünüz? Bir sıra qərb mediası yazır ki, İsrail artıq Livana daxil olacaq və Livanda prosesin bir iştirakçısı olacaq. Bu gözlənləndi mi? Evet, bu step by step by dediğimiz, yani level level gelen bir sürecin kendisidir aslında. Gazze ile başlayan ve Gazze ile birlikte İsrail'in Büyük Orta Doğu Projesi diye adlandırıldığı, yani kendisine arz-ı mevut vaat edilmiş toprakları tek tek işgal ederek hayallerine ulaşmayı planladığı bir düzen. Dolayısıyla Gazze'de başlayan ve şu anda da Lübnan'ı yavaş yavaş işgali hazırlanan bir aşamaya geçildiğini görüyoruz. Önce hatırlayacağınız üzere 2020 yılında Beyrut'taki patlama gerçekleşmişti. Beyrut'ta bir patlama gerçekleşmişti. O liman patlamanın patlamasında tahıl silolarından tutun birçok Lübnan'ın kendi ihtiyacını karşılayabileceği ne kadar tahıl varsa hepsi bertaraf olmuştu. Şimdi Lübnan'a baktığımız zaman özellikle 7 Ekim'den önce Lübnan enflasyon oranı artmış, gayri safi milli hasılası düşmüş, bankaların ciddi oranda istifa ettiği bir ülke haline gelmiş ve iç karışıklıklar zaman zaman boy gösteren bir ülke durumuna gelmiş. Yani önce ekonomik anlamda Lübnan sıkıntıya uğratıldı. Daha sonra 7 Ekim'le birlikte, Gazze'nin işgaliyle birlikte daha doğrusu bir ortam, bir işgal planı ortaya çıktı. Şu anda zaten yapılan en büyük işlerden bir tanesi Lübnan'ın ciddi anlamda fiili olarak işgalinin hazırlanmasıdır. Bunu görüyoruz çok net bir şekilde. Siz de biliyorsunuz, geçtiğimiz hafta özellikle cihazların, biliyorsunuz cihazlar patlatılmıştı. Hizbullah'ın kullanmış olduğu telsiz cihazları ve üyelere ait birçok telsiz dijital saldırıyla biliyorsunuz bertaraf edilmişti. Bu süreç işgalin bir önceki planı. Dolayısıyla şu anda yoğun hava saldırılarıyla birlikte kara harekatının da önümüzdeki haftalarda ben gündeme geleceğini düşünüyorum Vefa. Emre Bey, eyni zamanda beynəlxalq kütləvi informasiya vasitələri yazır ki, əgər İran bugün Livanda baş verən hadisələrə, Həmasla olan münasibətlərə müdaxilə etməsə, aqibət İran üçün heç də yaxşı olmayacaq. Ola bilərmi ki, İsraillə İran arasında çox ciddi bir münaqişə müharibə başlasın? Uzun müddətdir ki, o sakit, mehriban düşmən olaraq yollarına davam edirlər. Lakin daha böyük münaqişəyə yol aça bilərmi bu münasibətlər? Şimdi şöyle söyleyeyim, Lübnan'dan sonraki bir sonraki adım İran, İsrail için. Onu net bir şekilde görüyoruz. Ya zaten paylaştıkları haritadan da belli.
Dolayısıyla İran'la illaki bir ciddi manada bir karşı karşıya gelecekleri zaten aşikar. Çünkü 7 Ekim saldırılarında siz de biliyorsunuz 7 Ekim saldırısında Hamas'ın İsrail'e yönelik saldırısında İran savaşın içine çekilmeye çalışılmıştı o çatışmanın. Ama bir türlü akıllı izledikleri sakin sabır siyaseti deniyor bu diplomaside. Sabır siyaseti gösterdiğinin ardından gösterdikten sonra ciddi anlamda bir süreç yaşandı. O süreç zarfında da siz de biliyorsunuz İran işte Hizbullah'la birlikte yoğun bir mesai harcadı. Sırf İsrail'in bu tahriklerine meyan vermemesi için. Birbaşa bağlantımız Türkiye'den idi ve yakın şerkteki münasibetler, ümumiyyətlə yaxın şərqin Livanla ve eyni zamanda İranla olan münasibetleri. Çünkü dünya mediasının müzakirə etdiyi əsas istiqamətlər de məhz bunlardır. Yəni İsrail Həmasla müharibəyə başlayandan sonra məhz Livanın da proseslərə cəlb olunması, daha sonra isə Yəməndə Qırmızı Dənizdə baş verən hadisələr ve İran. Xatırlayırsınızsa bir neçə müddət bundan əvvəl İranla İsrail arasında münasibətlər kifayət qədər gərginləşmişdi ve bu gərginlik fonunda bundan sonra münasibətlərin necə inkişaf edəcəyi sual doğururdu. İndi isə elə Amerika Birləşmiş Ştatları mediası da yazır ki, İran əgər bugün İsrail'e müdaxilə etməsə, İsrail'in həyata keçirdiyi siyasətə müdaxilə etməsə, Livanı ən əsası müdafiə etməsə, onda bundan sonraki hadiseler fonunda İran'ın başına gelecekler de var ve nezere alsak ki İran'da yeni prezident seçkiləri oldu ve həmin o prezidentin seçki siyaseti de bir qədər fərqlidir. Pezeşkiyan məhz apardığı siyaset nəticəsində Amerika Birleşmiş Ştatları ilə münasibətlərini normallaşdırmağa çalışır. Eyni zamanda da digər ölkələrə səfər etməsi və proseslər fonunda öz siyasətini təbliğ etməsi və s. Bax, bunlar kifayət qədər yaxın şərqdəki məsələləri aktuallaşdırıb. Amma eyni zamanda da İsrail ilə Həmas arasında davam edən bir münaqişə var ki, Sterot ərazisindən Qəza bölgəsinə, Qəza bölgəsindən isə Aşkelon və İsrailin Sterot ərazisi atəşə tutulur. Düzdür, İsrail tərəfindən hazırda həmin ərazilərdə yaşayan vətəndaşlar yoxdur, onlar təxliyə ediliblər və paytaxta və digər böyük şəhərlərə Qudsə köçürülüblər. Amma bu sözləri Qəzada yaşayan fələstinlərə aid edə bilmirik, çünki onların gedəcək bir yeri yoxdur sadəcə. Onların köçəcək bir böyük şəhəri, paytaxtı yoxdur və onların başına gələn bugün humanitar böhrandır, fəlakətdir və dəhşətdir.